kəndində şəhidimiz İlqar Zeynalının doğum gününə bağlı ziyarətində olduq. Biz ümumi şəhid ailələrinin hər birinə müraciət etmişik ki, yəni bu cürlə şəhidlərimizin ətrafında, yanında Azərbaycan bayrağı bastırılsın və o dalğalandırılsın. Şəhidlərimizin yaxınlarından, əzizlərindən yenə dönə-dönə xahiş edildiyi artıq dərəcədə. Çünki biz şəhidlərimizin məzarıqlarda yerini bilmirik. Birinci Qarabağ şəhidlərimizin, arada olan şəhidlərimizin məzarıqda yerlərini bilmirik. Və bir günləri, yenə deyirəm, Tozrayın Cəlilli kəndinə, İlqar Zeyranının ziyarətinə gəldik və burada Azərbaycan bayrağının dalğalandığını gördük. Bildik ki, orada şəhidimiz var. Gəldik, şəhidimizi də ziyarət elədik. Fariz qardaşımızı da ziyarət elədik. Allah cəmi şəhidlərimizə ruhunu şad etsin. Biz ziyarət eləyərək özümüzə bir savab qazandıq. Həm də ki, şəhidimizi paylaşmaq, yenidən yadından unutmuş insanları yenidən xatırlatması olsun deyə çəkilişimizi də edirik. Allah cəmi şəhidlərimizə ruhunu şad etsin. Şəhid ailələrindən hər birindən dönə-dönə yenə xahiş edirik artıq dərəcədə. Şəhidlərimizin məzarlarının yanına Azərbaycan bayrağı bastırsınlar. Çünki Azərbaycan bayrağı dalğalandığı hər bir yerdə hər kəs bilir ki, orada şəhid var.